Daha asan hamilə qalmaq üçün nə etmək lazımdır? Hamilə qalmağa qərar verildiyində təbii olaraq ilk ediləcək şey qorunmağı buraxmaqdır. Qorunmanın növündən asılı olaraq hamilə qalma qabiliyyətiniz 1-3 ay ara verə bilər. Məsələn, uzun təsirli qorunma iynələri istifadə ediləndə qorunmanı buraxdıqdan sonra 3-4 ay hamiləlik meydana gəlməyə bilər. Spiralın çıxarılması və hamilə qalmamaq üçün qəbul edilən dərmanların buraxılması zamanı ertəsi ay hamiləlik meydana gələ bilər. Hamilə qalmaq üçün ən uyğun dövr 28 gündən bir aybaşı görən qadında qanaxmanın başlanğıcından etibarən 12-15-ci günlərdir. Çünki bu dövrlərdə sağlam bir qadının mayalanması baş tutur. Süd vəzlərində həssaslıq, qarın nahiyyəsi və qasıqda ağrı, narahatlıq hissi, vaginal axıntıların və vaginanın yaş olmasının artması kimi şikayətlər mayalanmanın reallaşdığının işarətləridir. Bundan əlavə, apteklərdə satılan mayalanma təyin etmə testləri ilə də mayalanmanın reallaşıb-reallaşmadığını təyin edə bilərsiniz. Köhnə bir üsul olmasına baxmayaraq, bədən istiliyinin təyini ilə də mayalanma olub-olmadığını aydınlaşdıra bilərsiniz. Bəzi qidalar var ki, onlar qadın sağlamlığına faydalıdır və qadının tez bir zamanda hamilə qalmasına kömək edir. Uşaq istəyən xanımlar üçün soğanın faydasını deyirik. Bir dənə orta böyüklükdə soğanın qabığını soyub 4 yerə bölürük. Əvvəlcədən qaynadılmış 2 stəkan suyun içində 5 dəqiqə qaynadırıq. İçinə başqa heç bir şey əlavə etmək olmaz. Hər gün orta və axşam yeməyindən yarım saat əvvəl, yəni gündə 2 dəfə 1 stəkan içirik. Hazırlanmış məhlul bir günlük nəzərdə tutulub. Bunu 15 gün davam edin. Bunu aybaşı zamanı da qəbul etmək olar, amma daha yaxşı kömək olsun deyə aybaşı dövrü bitdikdən sonra edin. 15 gündən daha artıq istifadə etmək olmaz. Bir də ikinci aybaşının başlanmasına 5-7 gün qalmış bir də istifadə edin. Bu məhsul həm də qadın cinsi orqanının xərçəng xəstəliyinin qarşısını alır. Nanə. Təzə nanə salatlarda istifadə etmək lazımdır. 1 litr suya 10 qram nanə töküb dəmləyin. Aybaşı zamanı sancı olanda da istifadə edin. Yaxşı effekt verir. Zəncəfil. Bütün bədəni oyadır. Qadınlarda və kişilərdə cinsi istəyi artırır. Darçın. Cinsəl istəyi artırır, hormonları işlədir. Bədənin gücünü artırır. Qadınlarda ağ axıntını azaldır. Raziana. Hormon pozuntularında hamilə qalmağın tez baş tutmasında böyük kömək edir. Yeməyin üzərinə səpib yemək lazımdır. Qara bibər. Bütün bədəni oyadır, kişilərdə və qadınlarda cinsəl istəyi artırır. Sidik qovucu rolunu oynayır, əsəbləri sakitləşdirir, qan azlığına kömək edir. Vanilya, yəni vanil, cinsəl istəyi artırır, depresiyona kömək edir. Bədəni əsəbləri gücləndirir. Ada çayı, hamilə qalmaqda böyük kömək edir. Bir stəkan suya bir paçka ada çayı qoyub dəmləyirik. Ürəyə və hamilə qalmağa kömək edir. Tez-tez içildiyində bədəni gücləndirir. Mixək. Hamilə qalmağa böyük köməkdir. Hər gün yeməkdən sonra yeyilən bir mixək hormonları işlədir. Normal doğuş edəcək bir qadın doğmağa bir ay qalmış bir stəkan suya bir mixək atıb 5 dəqiqə dəmləməlidir. Bu, daha asan uşağı dünyaya gətirməyə kömək edəcəkdir.